Polis Bakıda reyd keçirib. Maskadan istifadə etməyənlər cərimələnib. Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədilə paytaxtda fəaliyyətinə icazə verilən qapalı məkanlarda, yollarda gücləndirilmiş nəzarət profilaktik tədbirləri davam etdirilir. Reportun xəbərinə görə reyd zamanı vətəndaşlara izah olunub ki, hər bir şəxs tətbiq olunan qaydalara sosial məsuliyyətdən irəli gələrək özünü, yaxınlarını və digər şəxsləri qorumaq üçün mövcud sanitar gigiyenik qayda və tələblərə ciddi riayət eləməli, başqalarını da buna çağırmalıdır. Əsas burada vətəndaş polisi görən kimi bildirir ki, maska varımdır, nəfəsim çatmır, müxtəlif bəhanələr gətirirlər. Amma bütövlükdə bu, həmin şəxs, hər bir şəxsə bu koronavirus infeksiyasının fəsadları tədbir ərzində izah olunur, onlara bildirilir ki, hər bir vətəndaş, hər bir hərəkət iştirakçısı koronavirus infeksiyasına qarşı mübarizdə fəal olmalı, dövlətin irəli sürdüyü, səfərbərlik elan etdiyi bu qaydalara, bu qanunlara əməl etməlidir. Üzərində maskası olmayan sərnişinlərə maskalar paylanılmaqla yanaşı, qoruyucu vasitədən düzgün istifadə etməyən, icazəsiz hərəkət edən və əsassız bəhanələr gətirən şəxslərə koronavirus infeksiyasının fəsadları, mövcud qaydalar izah olunub. Paytaxt polisi və daxili qoşunların hərbi qulluqçuları tərəfindən yoxlamalar zamanı müvafiq icazə olmadan yaşayış yerlərini tərk edənlər, eləcə də tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, o cümlədən tibbi maskalardan istifadə eləməyən şəxslər barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə cərimə protokolu tərtib edilir. Sərt karantin rejimi ilə əlaqədar olaraq Bakı şəhərinin yollarında əvvəlcədən nəzərdə tutulmuş stasionar postlar sizə də məlumat verdiyimiz kimi mobil postlarla əvəz olunmuşdur. Mobil postlarla xidmət vətəndaşlarımızın rahatlığını təmin etmək məqsədi ilə təşkil olunmuşdur. Son vaxtlar həftə sonları, eləcə də bu günləri xüsusi vasitələrlə şəhərin yolları nəzarətə götürüldükdə belə bir qənaətə gəldik ki, kifayət qədər şəhərdə nəqliyyat sıxlığı müşahidə olunur. Bu da icazə sistemindən icazələrlə eyni zamanda hərəkətdə olan sürücülər arasında təhs mütənasibliyi təşkil olunduğu Daxişlər Nazirliyinin rəhbərliyi tərəfindən xüsusi göstəriş əsasında bu hal-hazırdakı postların sayının artırılması ilə bağlı göstəriş verilmişdir.